Beyrutun mərkəzindəki qəzalı evdə yaşayanlar da bugünü gözləyir. Yəni tezliklə təhlükə mənbəyi olan binadan uzaqlaşacaqları günü. Hələlik isə taxtadan olan binanın divarları uçur, döşəmə dağılır, sakinlər isə hər şeyə rəğmən burada yaşayır. Çöl tərəfdən təmirli və gözəl görünən Mirzağəliyev küçəsi 150 ünvanındakı bu binanın içərisini görməyəsən. Yəni, əslində, üzdən görünən bu gözəllikdən içərdə əsər alamət belə yoxdur. Şəhərin mərkəzində yerləşən 3 mərtəbəli binanın həyətinə girəndə tam başqa bir mənzərə ilə qarşılaşdıq. Yaşayış şəraiti olmayan bu həyətdə 50-dən çox ailə yaşayır. Sakinlər deyir ki, hər gün hər an uçma təhlükəsi olan pilləkanlardan çıxıb düşmək məcburiyyətindədirlər. Nəzərə alsaq ki, binada uşaqlar, yaşlılar və xəstələr qalır, o zaman bunun çətinliyini də başa düşmək çətin olmaz. Bina taxtadan olduğundan dam örtüyü də çürüyüb dağılıb. Yağan yağış qar evlərin içərisinə düşür. Şikayətçilər deyir ki, uşaqlar dəfələrlə döşəmənin çürük olması səbəbindən yıxılıblar. Xoşbəxtlikdən ciddi xəsarət alanı olmasa da, vəziyyətin nə qədər ciddi olması göz qabağındadır. Sakinlərin dəfələrlə binalarının qəzalı olması barədə müvafiq orqanlar etdikləri müraciətlər hələ ki cavabsız qalıb. Gərək burada ölüm, itim, faciye olsun, ondan sonra reaksiya versinler. Olubdur, şükür Allah ki ölümsüz başa gelibdir. Ancak böyle olmaz axı. Uşaqlar dərsə gedir, əskər gedirlər, təyxan analar var, xəstələr var, şikəstlər var. Necə burada gəzmək mümkün deyil, yaşamaqdan danışmıram hələ. 13 baş külfət yaşayırdıq, 15 baş, and olsun Allah'a. Zülkün əliyinə cək gəldi, çağırdım, gəldilər, baxdılar. Dedi, yox, bu uşaqları buradan çıxardı. İki dənə uşaq, bir oğlumun yanında. 2-3 uşaq bir oğlumun yanında. Biri bacımın, belə qızın, bacısının qanının gedib bir balaca otağı var. Orada şey deyir, bu oğlum da bak qalıbdır çöllərdə. Evin künc hissəsindən içəri baxanda birinci mərtəbə görünür. Amma əlacsız qalan sakinlər bu mənzillərdə yaşamağa hələ də məcburdular. 15 ildir mən burada yaşayıram. 15 ildən də çox daha doğrusu. Nəsələ deyim, indi 2 körpədə nəvəm var şükür Allaha. Amma onların qorxusu ilə, inanın ki, hər gün onların qorxusu ilə yaşayıram. Bu yaxında da 2-3 gün əvvəl uşağım düşdü oradan taxta sındı düşdü qonşunun hamamının üstünə. Yasamal rayon icra hakimiyyətindən bildirdilər ki, rayon ərazisində qəzalı binalar qeydə alınır və insanlar köçürülür. İşlərə artıq başlanılıb. Sözü gedən ünvanda sakinlərin köçürülməsi dəqiqdir. Sadəcə vaxtı bəlli deyil. Ümid edək ki, bina uçmamış və kiməsə ciddi zərər dəyməmiş müvafiq orqanlar iş başına keçər.